yoldaşımız şehidin emanetidir. Neyin ki? Bu meyxanamız ikinci vətən müharibəsində qəhrəmancasına şəhid olan leytenant Rusif Kazımovun övladı Nuran Balıya həsr olunur. Şəhiddən nişan gəlir, can əvəzinə can gəlir. Ana təbrik eləyirəm, nur üzlü Nuran gəlir. Nur üzlü Nuran gəlir, sizi təbrik eləyirəm. Nur üzlü Nuran gəlir, nur üzlü Nuran gəlir. Nuran gəlib, şəhiddən nişan gəlib, can əvəzinə can gəlib.